Mix komandası. Nə deyirsiniz? Nətər olacaq? Yaxşı olacaq. Yaxşı olacaq. Alqışlar içəridən Mix komandası ilə yarışmadadır. Şimşək komandası bu turda 16 xal qazandı. Çalışın ki, siz onları istəyəsiniz. Sözlər sizdədir. Qərar verdə kimdən sonra? Diqqət! Vaxt! Getdi! Vaynerlər harada məşhur olur? Instagramda. Yuri Gagarinin uçduğu. Kosmos. İki söz. İki nəfərin tas eləyib oynadığı oyun. Nərd. Ayy. İki söz. Harasa nə alıb gedirsən, hansı konsertə? Bilet. Ayy. Dörd. Toyğun balası. İçdi. Toyğun balası. Toyğun, ay, cücə. Cücə. Getdik, beş söz var. Babanın arvadı. Nənə. Ayy, sağ ol. Bunun pas, mən bilmirəm. Şey, öcə yanada İsmailin yığdığı. Şey, it burnu. Ayy, sağ ol. İki. Tavanın əksi. Qaldan. Ayy, sağ ol. Üç. Almanın yanında. Arma. Ayının xoğu. Ayy, sağ ol. Dörd. Dənizdən nə tuturlar? Balıq. Beş, getdik, bravo! Gəlinin lentini kəsən. Ata. Gəlin, yox, əşyə. Qardaş. Kəsən. Əşyə qardaşdır. Ayy, sağ ol. Əşyə qardaşdır. Stəkanın altındakı. Nəlbəki. Ayy, sağ ol. İki söz. Yerə girən həşərat. Soxulcan. Ayy, sağ ol. Üç söz. Yas yerində yasa aparan. Mərsəxan. Yox, yasa aparan. Ayy, sağ ol. Dörd söz. Gədəbəydə məşhur. Kartoşka. Kartof. Beş söz.